Mərkəzi Malavinin netinci sakinləri iş icazəsi olmayan xarici vətəndaşları bölgədən çıxardıqdan sonra iyul ayından bəri qızıl axtarışına özləri başlayıb. Lakin sakinlərin çoxunun fermer olmasına baxmayaraq, onların mədən işləri üçün lisenziyası yoxdur. Quraqlıq və zərərvericilərin məhsulu zay etməsindən sonra Yunis Stafford kimi fermerlər qızıl axtarışına başlayıb. Mənim məktəb yaşlı uşaqlarım var. Mən onları dolandıra bilmirəm. Buna görə də mən biraz qızıl tapmaq üçün gecə-gündüz işləyirəm. Mən bu pula onlara dəftər və sabun ala bilirəm. Qızıl axtarmaq üçün kiçik torpaq sahələrini kirayə götürən kəndlilər tapdıqları qızılı satmaq üçün vasitəçi axtarışlar. Alıcıların bəziləri qonşu Mozambik, Tanzaniya və Zambiyadan gəlir. Lisenziyası olmayan qızıl axtaranlar deyirlər ki, Malavinin bəzi fermerlərinin maddi vəziyyəti xeyli yaxşılaşıb. Məsələn, mənim kəndimdə cəmi 4 evin dəmirdən damı var idi. İndi isə 10 evin damı dəmirdəndir. 2 nəfər isə motosiklet alıb. Lakin Malavi hökuməti qeyri-qanuni qazma işləri ilə mübarizəyə qalxıb. Mədən Nazirliyinin sözçüsü Sangvani Firinin dediyinə görə, fermerlər təhlükəli yollardan istifadə edir. Onlar yerə qazarkən böyük torpaq qalığını ətrafa yığır. Qazdıqları yer dərinləşdikdən sonra həmin torpaq qalığı onların üzərinə tökülür və onlar torpağın altında qalır. İndiyə qədər torpağın altında 3 qadın qalıb. Polis və ordu hazırda lisenziyasız kəndliləri mədənlərdən uzaqlaşdırır. Lakin bu vəziyyət digər gəlir mənbələri olmayan fermerlərlə rəsmilər arasında gərginlikləri artırır.